Rusya ordusu isə hələ də Ukraynada döyüşür. Müharibənin növbəti günü haqda Kiyevdən efirimizə bağlanan xüsusi müxbirimiz Amal Alışarlı məlumat verəcək. Amal, axşamınız xeyir olsun. Sizi salamlayırıq efirimizdə. Son məlumatlar sizdədir. Buyurun, eşidək. Mümtaz, salam. Cəbhədə hərbi vəziyyət gərgindir. Həm Rusiya-Ukrayna sərhədində, həm də cənubda, Kırım'a yaxın rayonlarda hərbi əməliyyatlar davam edir. Müdafiə Nazirliyi bildirir ki, bugün Ukrayna artilleriyası Donbas səmasında Rusiyaya ait daha bir qırıcı təyyarəni vurdu. Rusiya tank diviziyalarının da texniki itkiləri var. Cənub komandanlığından isə Natalya Huminyuk danışdı. Onun sözlərinə görə, Ukrayna kəşfiyyatının Xerson vilayətinin sol sahilində başlattığı taktiki əməliyyatlar bugün də davam etdi. Mövqeylərdə isə böyük miqyaslı bir dəyişiklik yoxdur. Sadəcə istiqamətlər üzrə müəyyən irəliləyişlər, geri çəkilmələr döyüş xəritəsində öz əksini tapır. Xerson və Donetsk vilayətlərində bugün mülki obyektlərə atəş açıldı. Xəsarət alanlar var. Günorta saatlarında yenidən bütün Ukraynada həyəcan siqnalı verildi. İri şəhərlərə hava hücumu təhlükəsi bir neçə saat davam etdi. Bu siqnal Rusiyadakı qırıcıların uçuşları ilə əlaqədar idi. İndi paytaxtda nisbi sakitlikdir. San Francisco şəhəri rəsmi Kiyevin hazırda diqqət mərkəzindədir. Bildiyiniz kimi, Birləşmiş Ştatlar prezidenti orada Çin dövlət başçısı ilə kritik bir görüş keçirəcək. Görüşün müzakirə mövzularından biri, birincisi Rusiya-Ukrayna müharibəsi olacaq. Prezident Zelenski bugün İtaliyanın başnaziri xanım Giorgia Meloni ilə telefonda görüşdü. Ukraynanın təhlükəsizlik qarantiyası məsələsi müzakirə edildi. Hökumət bir yandan da desovetizasiya proqramının icrasını davam etdirir. Bugün paytaxtın mərkəzi parklarından birində Kiyev administrasiyası Aleksandr Puşkinin heykəlini söküb atdı. Bir qədər əvvəl Tolstoy meydanının da adı milliləşdirilmişdi. İndi o meydan da Ukraynanın qəhrəmanları adlanır. Milliləşdirmə siyasəti tək paytaxtda yox, digər vilayətlərdə də davam etdirilir. Mümtaz, bugünlük sağollaşıram. Təşəkkür edirik ətraflı məlumat üçün, hörmətli tamaşaçılar. Bir daha xatırladaq ki, Ukraynadan, Kiyevdən xəbər verən əməkdaşımız, xüsusi müxbirimiz Amal Alışarlı idi.